Nəzərə alsaq ki, yay mövsümüdür, məzuniyyətlər olan bir dönəmdir, hər kəs istirahətə yollanmaq istəyir, digər tərəfdən toylar artıq keçirilməyə başlayıb. Bu, müsbət məqamlardır. İstəməzdik negatif notlara toxunaq burada, amma yenə də vurgulamaq lazımdır və Delta ştammının aktiv yayıldığı, regionda aktiv yayıldığı bir dönəmdə bütün bu proseslər mənfiyə gedə bilərmi, birdən-birə nəzarətdən çıxa bilərmi? Sözün açığı, Azərbaycanda delta ştamı olacaq, buna adım kimi əminəm. Amma hansı şəkildə vüsət alacaq onu bilmirəm, yəni hansı şiddətdə vüsət alacaq onu bilmirəm. Ancaq belə söyleyeyim, bizim davranışımızdan çox şey asılıdır. Əgər biz peyvəndlənməni sürətləndirsək, bizim çox az vaxtımız qalıb, ay yarım vaxtımız qalıb. Ay yarıma biz 1 milyon insanı daha peyvəndlənmiş olmalıyıq. Peyvəndlənmə aparsaq, məncə Azərbaycanda bu ştam çox da ciddi parıldaya bilməyəcək. Yox, amma əgər burada gec qalsaq, yəni peyvəndlənməni indiki sürətlə aparsaq və özümüzü tam buraxsaq, yox, Azərbaycanda 4-cü dalğa Rusiya kimi olmasa da Gürcüstan kimi ola bilər. Yəni Gürcüstanda bugün gündəlik yoxlama sayısı artıq 1000-ə yaxınlaşır. Və biz qapanmalara getmək məcburiyyətində qalacağıq. Əlbəttə ki, sözün açığı mən bunu heç belə qəbul eləmək istəmirəm. Düzdür, toydur falan belə şeylər mənim çox vecimə deyil. Mən toy adamı deyiləm və toyu da sevmirəm. Hətta bir daha təkrar eləyəcəm ki, Azərbaycanda toy evlənmək üçün deyil. Bu sadəcə bir lotereya oyunudur, pul yığmaq məqsədidir. Amma indi insanlar da istəyirlər eləsinlər, amma mən idman salonlarına bağlanmağını qətiyyən istəmirəm. Yəni bu gün bir çox şeyim verərəm ki, idman salonlarına bağlamasınlar. Çünki təzə-təzə özümə gəlməyə başlamışam. Hardasa onundan neçə gün keçib? 2 həftə deyil yəni.